Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Nəsimi rayonunda Qış Parkının yanında Novostroyka yeni binanın altında gözəl, tam təmirli, içi dolu, işlənməyən, abadanlıqları təzə olmaqla bir obyektimiz satışa çıxıb. Hörmətli izləyicilər, sona qədər izləyin. Sonda qiymətlərini sizə deyəcəm, bütün obyekt haqqında sizə məlumatları çatdıracağam. Hörmətli izləyicilər, gördüyünüz kimi bura obyektin mətbəx hissəsidir. Bax, burada nə abadanlıqlar var, heç biri istifadə olunmayıb. Obyektin sahibi birbaşa alıb o vaxtdan nə varsa təmir edib, hazır hər şeyi təzə qoyub, sadəcə nə arendiyə verməyib, nə də istifadə eləməyib. İndi də sadəcə pul lazım olduğu üçün satışa çıxardıb. Burada mətbəxin, burada bir santar qovşağıdır. Əlavə də burada qazanxanasızadır, su qızdırmaqsın, hamılı qaydasında kombisi hazır qoyub. Gördüyünüz kimi, bax, bura mətbəx hissəsidir. Nə var? Ətraflı çəkirəm, sona qədər izləyin, bütün nə varsa hamısını təqdimatda sizə göstərəcəm. Keçən indi obyektin içində tanış olalım. Birbaşa buradan keçirik, hörmətli izləyicilər. Obyektin özünə düşürük, podval gedir, yəni pəncərələr də var havalanmaq üçün. Buradan düşdük obyektin içində. Gördüyün kimi obyekt 277 kvadratdır. Əlavədə 83 kvadratda binanın qabağına baxır. 80 kvadrat, 277 obyektə məxsusdur. Bunu ətraflı sizə deyirəm ki, yəni, ola bilsin ki, yəni, alan adam, müştəri o həyətə, binanın həyətinə baxan obyekti də yəni, ala bilər. Amma hal-hazırda satışa çıxan 277 kvadratlıq ərazidir, ölçüdür. Gördüyünüz kimi, bax, bura giriş hissəsindən, burada paltar asmaq üçün belə ev obyekt sahibi belə şərait yaradıb. Stolları belə hamısı təzə istifadə olunmayıb. Gördüyünüz kimi, bax, alıb toz basmasın deyə bəzən üstlərində klonka ilə örtüblər. Obyekt hazır havalanmasına belə qədər hamısı qurulub, gördüyünüz kimi. Havalandırma sistemləri hamısı hazırdır. Bir neçə dənə də stollar hamısı hazır qaydasında. Bax, bu arxa tərəfədə o 83 kvadrata çıxan qapıdır. Düz binanın qabağına çıxan ora ölçü olan bir obyektin bir hissəsidir. Amma hal-hazırda satılan, bax, bu obyektin özü 277 kvadrat mətbəxlə bir yerdədir. Burada, yəni girən kimi sol tərəfdə obyektin santar qovşağıdır. Sağda, solda ikisi də. Bax, burada qaranlıqda deyək, çəkə bilmirəm. Sağ, sol ikisi də santar qovşağıdır. Gördüyünüz kimi nə varsa hamımızın təqdimatda sizə göstərirəm, deyirəm. Ayrıca bax, bilyardı, bahalı bilyardlardan yığdırıblar. Bax, belə. Qış parkının yanında yerləşir, binanın altında. Burada kabinetləridir, gördüyünüz kimi də əlavə kabineti də var. Hazır təmir vəziyyətdə obyekti abadanlıqları ilə bir yerdədir, hörmətli izləyicilər. Yəni, obyekt olanların nəzərinə çatdırıram ki, hörmətli izləyicilər, yəni burada heç nə istifadə olunmayıb. Nə varsa hamısı təzədir, burada bar hissəsidir, gördüyünüz kimi də barxanası da yığılıb. İnan, heç nə, yəni əl vurulmayıb da. Elə toz basıb, bir dənə gəlib buranı alıb istifadə eləmək lazımdır. Obyekt yəsi özü verməyib ki, obyekt dağılıb əldən getməsin. Arendezada da verməyib, nə deyəsə özü də işlətməyib. Amma obyektin yeri yaxşı, qış parkın yanı, mərkəz, yəni əlverişli yerdədir, hörmətli izləyicilər. Qiyməti də elə baha deyil, normal 277 kvadrat qiyməti də yaxşıdır. Hörmətli izləyicilər, obyektlər axtaran, obyekt almaq istəyənlərin nəzərinə çatdırıram ki, demək, 277 kvadrat kupçalıdır, sənədlər də qaydasındadır. YouTube-da Seçal Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var, orada daxil olursunuz. Orada həm evləri, əlavə də indi obyektlər də düzdür çəkib qoyuruq, hörmətli izləyicilər. Yəni, istəyirsiniz orada həm evlər, həm obyektlər də izləyə bilərsiniz. Bu obyektin start qiyməti 650 min manatdır.
377 kvadrat istifadə olunmayan təzə obyektdir. 650 manat. Kimlərsə obyektini, evini satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlayın. 055 389 3808 nömrəsinə əlaqə saxlayın. Obyektlərin, evlərin satılmasına köməklik göstərə bilərik. Bu obyektin yenə qeyd edirəm 650 min start qiyməti. Real az olsa endirim olmağını olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü qiymətləri də sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Kim olsa Allah xeyrin versin. Amin.